Tərtər rayonunun Suqovşan və Talış kəndlərinin Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsindən 3 il ötür. 2020-ci ilin oktyabrın 3-də Azərbaycan ordusu hər iki kəndi erməni işğalçılarından təmizləyib. Həmin gün Suqovşan və Talışda Azərbaycanın 3 rəngli şanlı bayrağı qaldırılıb. Bu xəbəri isə Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev öz Twitter hesabında paylaşım eləyərək Azərbaycan xalqına çatdırdı və bildirdi ki, artıq Madagizdə Azərbaycan bayrağı dalğalanır. Elə həmin gündə Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Madagizin köhnə adını, yəni Suqovşan adını, tarixi adını bərpa elədi. 3 gün sonra isə, yəni oktyabrın 6-sında Madagiz kəndinin Suqovşan adlandırılması ilə bağlı Milli Məclisdə qanun layihəsi müzakirəyə çıxarıldı və layihə birinci oxunuşda qəbul olundu. 1992-ci ildə Ağdərə rayonu ləğv edilərək ərazisi qonşu Ağdam, Tərtər və Kəlbəcər rayonları arasında bölüşdürülüb. Qədim adı Suqovşan olan, Sovet hakimiyyəti illərində Madagiz adlandırılan kənd Tərtər rayonunda birləşdirilən yaşayış məntəqələrindən biridir. Suqovşan Ağdərə istiqamətində gedən döyüşlər zamanı Ermənistan silahlı qüvvələrinin 77-ci tank taborunun 4 tankı məhv edilib, 3 tankı isə qənimət götürülüb. Suqovşanın düşməndən azad edilməsi nəticəsində Suqovşan su anbarından Tərtər, Coranboy və Yevlax rayonlarına suyun verilməsi ilə ekoloji tarazlıq təmin olunub. ...2020-ci ilin oktyabr ayının 3-də erməni işğalından azad olunan Talış kəndi 18-19-cu əsrlərdə mövcud olmuş Gülüstan Məlikliyinin mərkəzi olub. Talış kəndi əvvəllər Ağdərə rayonunun inzibat ərazisinə daxil olub. Talış kəndi də Tərtər rayonuna birləşdirilən kəndlərdən biridir. Kənd Qarabağ müharibəsinin əvvəlində Ermənistan ordusu tərəfindən işğal olunub. Qeyd edək ki, oktyabrın 3-də Suqovşan və Talış kəndləri ilə yanaşı Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy, Qucaq kəndləri və Füzuli rayonunun Aşağı Əbdürrəhmanlı kəndi də Ermənistan silahlı qüvvələrinin işğalından azad edilib.